O da bir kış çocuğuydu. Soğuk Dekabr gecesinde yeniyle ikice gün kalmış dünyaya gelmişti. 1941 yılın 28 Dekabr'ında. O zamanlar Ağdam'ın Çemenli kendinde yaxşı ziyalı, sayılıp seçilen ailelerden biri de Şahmar Ekberzade'nin doğulduğu aileydi. Mahrızlı'da orta məktəbi bitirib, Şuşa Pedagoji Texnikumuna daxil olanda təhsilini devam etdirmeye karşısına məqsəd koymuştu. Arzularının ardınca paytaxta, Bakıya üstü. Mirzə Fətəli Axundov adına Dillər İnstitutunun Rus Dili və Ədəbiyyatı Fakültəsini bitirib, doğma kəndinə qayıtdı. Burada müəllim adını şərəflə daşıdı. Öyrətmə qabiliyyətini, gücünü Elin Obanın gələcəyi uşaqlardan əsirgəmədi. Bütün olacaqlara, haqsızlıqlara bir ədalət aynası tutub misralarında. Onun şeirlərini oxuduqca hiss edirsən ki, onun qəlbi nə qədər vətənlə döyünülmüş. Onun bütün şeirlərinin ana xətti vətən sevgisidir. Ötən əsrin 70-80-ci illərində Mərkəzi Poçxana 48 ölçülü qadın paltarı adlı şeiri dillər əzbəri idi. Xüsusi bir ahənglə özü söyləyərdi məclislərdə bu şeiri və dillər əzbəri idi. O dövrdə ən çox oxunan, sevilən şeirlərdən idi. Xalq şairi Bəxtiyar Vahabzadənin Şahmar Əkbərzadə haqqında dediyi fikirlər mənə elə gəlir ki, mənim demək istədiklərimi ifadə edəcək. Şahmar Əkbərzadənin şeirləri Azərbaycan poeziyasının, Azərbaycan ədəbiyyatının nailiyyətidir. Mən bu şairi oxumaqdan xüsusi zövq alıram. Gəncliyi Ağdamdan uzaqda keçdiyi illərdə tez-tez yolunu Qarabağdan salmağa tələsdi. O yerlərin hər cığırı, hər daşı, bərəsi, yolu rizi onun üçün müqəddəs idi. Qəzətdə işləməyə başlamışdı. Tez-tez mətbuatda şeirlər dərc olunurdu. Hərəsi bir xatirə, hərəsi dünəndən sabaha boylanan şair baxışı. Hələ 1985-ci ildə qələmə aldığı Qarabağdan əsən yerlər şeiri. Sanki gələcəyi görürmüş kimi yazılmışdı. Şair əlinin ilahi fəhmi ilə. Qarabağdan əsən yerlər, cığırlarım yol olubmu? Mənsiz damcı bulağının göz yaşları sel olubmu? Eşqabdala yetmir əlim, oda dönüb orada külüm. Beşikliyə qonan könlüm çevrilib bülbül olubmu? Şahbulağın döşündəki, qaramanın qaşındakı, ürəyimin başındakı tikanlar kol-kol olubmu? Doğulduğum doğma yeri, görməmişəm yazdan bəri, çəmənlinin çəmənləri həsrətimdən kül olubmu? Azərbaycan nəşriyyatında Mədəniyyət qəzeti ikinci mərtəbədə yerləşirdi. Şahmar müəllim oradan işdən çıxırdı. Mən də Ədalət qəzetindən üz aşağı düşürdüm. Dəhlizdə qarşılaşdıq. Dedi, Pərviz dedi ki, bəs təzə kitab hazırlayırsan. O kitabı niyə vermirsən ki, mən ön söz yazım? Dedim ki, vallahi bu tanıram axı, siz hara, mən hara. Bu. Dedi, yox, sabah gözləyəcəm, papkanı gətir ver mənə. Sevinə-sevinə inanın ki, evə getmədim. Qayıtdım otağıma, təzdən papkanı toparladım bir yerə. Hazır qoydum stolun üstünə. Getdim evdə də bir hamıya bir göz aydınlığı verdim ki, həyatımda belə bir qəribə hadisə baş verir. Səhərin açılmağını gözləyirəm. Səhər tezdən gəldim nəşriyyata, gördüm Pərviz nəşriyyatın qabağında var gəl eləyir. Dedim, xeyirdən belə səhərin gözü açılmamış. Dedim, bu gecə Şahmar müəllim dünyasını dəyişib. İnanın ki, orada içimdə nəyin qırıldığını mən bir şeylə müqayisə edə bilərəm də, kəndim işğal olunub yanan gecə, gözümün qabağında, evim yananda içim necə bir damarını qırıldı içimdən düşdü, həmin anı təkrar yaşadım. Də
Dərin dərin dəryalardan dərd dərin deyən Şahmar Əkbərzadə şair ömrünü dərdlərin izi ilə getməyə sərf etdi. Hər addımı bir ələm, hər döngəsi dönülməz olan bu yolda yazdığı şeirlərdən biri Yas içində toy adlanır. Bu qeyri-adi şeirin yazılmasına elə qeyri-adi hadisə səbəb olur. Mişkinaz xanımın, nəşinin, ömürgün yoldaşı Hüseyin Cavidin məqbərəsinə köçürülməsi şairin qəlbində qəribə hisslər, təlatümlər yaradır və bu şeir doğulur. 1997-ci ildə dəfnindən sonraki tədbirdə Şahmar Əkbərzadə bu şeiri səsləndirərək hər kəsi kədərləndirir. Ulu öndər Heydər Əliyevi də kövrəldən bu şeir o günün, o hadisənin nəğməsinə, daha dəqiq desək, ağısına çevrilir. Tabutu odlardan odalan mələk, Vüsal körpüsündən bir də keçirsən, Kəcavən mübarək, toyun mübarək, Məzardan məzara gəlin keçirsən. Şahmar Əkbərzadə ədəbiyyatda, poeziyada öz yolu, öz dəst xətti, öz yazı manirası olan qələm adamlarından biriydi. Azərbaycan ədəbiyyatında bu hamıya yəqin ki, məlum olan bir haldır. Şair olmaq həm çətin məsələdir, həm asan. Çünki Azərbaycan poeziyası o qədər zəngindir ki, sənin qarşında o qədər böyük örnəklər durur ki, təzədən poeziyaya gəlib, şeirə gəlib, nəsə bir yeni fikir demək bu çətin məsələdir. Elə asantlıq da həm də ondadır, kifayət qədər sənin qarşında poetik materiallar var. Şahmar Əkbərzadə fərqli, öz mənə elə gəlir ki, öz yaradıcılığı ilə, öz yazı üslubu ilə, dəstxəti ilə fərqli bir şair idi. Şahmar mənə elə gəlir ki, biraz 70-ci illərdən sonra poeziyaya gələn, hətta 60-ın sonlarında poeziyaya gələn digər həmkarlarla yaradıcılıq etibarına fərqlənirdi. Bu fərq nədədir? Şahmara qədər də bizim zəngin poetik irsimiz var. Şahmar öz dövründə yaşadığı şairlərin əksəriyyətindən çox yaxın idi. Onlar onun haqqında söz demişdi. Eyni zamanda Şahmar da onlar haqqında söz demişdi. Bəxtiyar Vahabzadədir, Xəlil Rzadır, Məmməd Arazdır, hələ Məmməd İbrahim olan vaxtdan yaxındır. Məstan Əliyev və s. və ilə axırı. Bunlar həm də biz ünsiyyətdə olduğumuz adamlardır. Redaksiyada mən əvvəlcə demiş Şahmar müəllimdən işləmişəm. Azərbaycan Gənclər Qəzetində sonra aspiranturaya daxil oldum, getdim. Sonra da akademiyada işləyə-işləyə eyni vaxtda, demək biz Mədəniyyət Qəzetində uzun illər bir yerdə işlədik. O, demək redaktor oldu, mən Mavin, sonra mən redaktor oldum bir müddət. ...59 yaş nədir ki? Hələ nə çox yazılası fikirlər, deyiləsi mətləblər vardı. Amma ürək həssaslıqdan tab gətirmir bəzən. Şahmar Əkbərzadə qəribə duyğular içərisində ürəyi vaxtsız yordumu görən? Nədən yazdısa xalqa, millətə, onun dərdlərinə daha da yaxın olmaq üçün yazdı. Söz sənətinin zirvələrində başı ağ buludlara söykənən dağ görkəmli, ərdəmli şairlərlə oturub durdu. Onlarla həsbihal elədi. Poeziyamızın bəxtiyarından güc aldı. Sözünü onun sözünə söykək tutub dərdlərimizdən danışdı. Gəlimli gedimli yol nəsillərin ölməz abidəsi əmanətdir. Tapdanmaq insanın şərəfsizliyi, tapdanmaq yolların ləyaqətidir. İnsan qədəminə tamarzı qalmaq, yolların bağrına çəkilən dağdır. Dünyada ayaqlar altda yaşamaq, bircə yollar üçün alçalmamaqdır. Nə acılar ki, Şahmar Əkbərzadə Qarabağın ermənilər tərəfindən işğalını gördü və bu dərdlə heç cürə barışa bilmədi. Bəlkə də elə bu dərd, bu niskil onu bu dünyadan vaxtsız apardı. Ağdamın ağ günlərini görməyən Şahmar Əkbərzadənin belə bir misrası var ki, ölüm də, itki də yalandır. Dünyada müqəddəs çevrilmələr var. Bax, ona görə fikirləşirəm ki, elə bu çevrilmənin nəticəsidir ki, bugün onun ruhu şaddır. Çünki Qarabağımız işğaldan azad edilib. Qarabağımız bugün öz bəxtəvər günlərini yaşayır. Şahmar Əkbərzadənin hələ gənclik illərində yazdığı şeylərdən bir misra demək istəyirəm. Səhrət kənarında, cavan yaşımda,
həsədim utanıb yerə girirdi. İki quş dimdiyi ağac başında vətəni vətənlə birləşdirirdi. Bu Təbriz dərdi idi, bu Cənubi Azərbaycan dərdi idi. O vaxt heç onun ağına gəlməzdi ki, ürəyinin bir parasında da Qarabağ dərdi olacaq. Zamanı gəldi, ədəbi əlaqələrin çevrəsi genişləndikcə genişləndi. Əsrə bərabər gün romanının müəllifini, böyük qırğız yazıçısı Çingiz Aytmatovu Bakıya dəvət etdi. Görüşlər, ədəbi yaradıcılıq gecələri, gerçək söz adamlarının, nəhənglərin bir araya gəldiyi unudulmaz o anlar özü də bir tarix oldu. Onlara böyük beşlik deyirdilər və yaxud qorxulu beşlik deyirdilər, bəzi kimlər necə deyirdi. O beşlikdə kim var idi? Rəhmətli Xudu Məmmədov, Bəxtiyar Vahabzadə, Nürəddin Rızayev, Zeynal Məmmədov və bir də atam. Bunların tədbirləri olurdu ən azı 8 saat, 10 saat. Elə olurdu, bir sutqa ilə keçirdi bunların tədbirləri. Və atam, anam xəstəxanaya qoyandan sonra atam, Bəxtiyar müəllimin nömrəsini verir, deyir ki, mən Bəxtiyar Vahabzadə gildə olacam, nəsə olsa bura zəng edin. Və rəhmətli gəlirlər ora, otururlar, illər sonra rəhmətli Dilara xanım süfrə açır bunlara. Və biraz keçir, xəstəxanadan zəng gəlir, Bəxtiyar müəllim telefona yaxın olur. Atama deyir ki, sən gözlə, mən telefona cavab verərəm. Bəxtiyar müəllim deyir ki, hər şey yaxşıdır, şahmarına rahat olma. Və birazdan süfrə açır Dilara xanım, birinci elə Bəxtiyar müəllim deyir ki, bir sağlıq demək istəyirəm. Hamı deyir, buyur Bəxtiyar müəllim. Deyir ki, bəs gəlin bu sağlığı, Elturanın sağlığına içək. Xudu müəllim deyir, Bəxtiyar müəllim, içək içməyin, amma bu Elturan kimdir? Sən təbii ki, pis adamın sağlığına içməzsən. Bəxtiyar müəllim qayıdır ki, Şahmarın oğlu oldu, adı qoyulsun Elturan. Xudu müəllim də xeyir duasını verib, hamı, atam da xeyir duasını verib və bu mənim üçün ən böyük sərvətdir. Sevmək gözəldir. Gözəl sevmək eşq. Şahmar Əkbərzadə aşiq şair idi. İnsanları, dünyanı, təbiəti, gözəllikləri sevməkdən, duymaqdan zövq alırdı. Amma bir sevgisi vardı ki, ölçüyə gəlməzdi. Həyat yoldaşı Mələk xanımı nəhayətsiz sevirdi. Kipriyimi qədəminə sərim qoy deyən şairi də yaşadan elə bu sevgi qarşılıqlı məhəbbət idi. Heç bilmirəm, ulduz nədir, ay nədir, bürcüm nə bürc, günüm nə gün, ay nədir, baxışların taleyimə aynadır, ayaq saxla, taleyimi görüm qoy, kipriyimi qədəminə sərim qoy. Çalışırdı ki, öz şeirlərində hadisə versin. Mütləq onun hadisəsiz, əgər belə demək caizsə, bir fenomen olma, bir hadisə olmalı. Nəyisə baş verməlidir. Hətta onun şeirlərinin adında bu hiss olunur. Əgər diqqət yetsəniz, görərsiniz ki, məsələn, onun mərkəzi poştxana. Belə zahirən baxırsan, nədir mərkəzi poştxana? Poştxanadan məktub göndərmək olar. Amma Şahmar telegram vurur poştxanadan və bu telegramda nələr arzulayır. Bu telegramda, deyək ki, Qarabağın gülüşə narına salam çatdırır. Ondan sonra dağlara özünün ünvanladığı şeiri söylüyür, sözləri söylüyür. Yollara, çəmənlərə, yer gəlmişən onun kəndinin adı Çəmənli kəndi idi. Çəmənli kəndinə salam söylüyür. Məktubun gecikməsi üçün üzrxahlıq diləyir, üzr diləyir. Yəni, sırf bizim gözlədiyimizdən fərqli olaraq başqa bir baxış bucağından yanaşır Şahmarda. Məsələn, indi bu poşt haqqında şeiri dedim, mərkəz poştxana, onun poşt haqqında bir digər bir şeiri də yadıma düşdü. Ola bilsin ki, tamaşaçılar üçün də maraqlı olar. İrəm, mirəm. Zahirən deyirsən, nə irəm, mirəm. Sevən qızdan telegram alıbdı. Telegramın qabağına, haradasa yapışqan tökülüb, kağızın əvvəli pozulubdu. Bu, bircə kəlməli söz deyib ona. İndi ya sevirəmdir, ya sevmirəmdir. Ona görə deyir, qalmışam iki odun arasında, bilmirəm, irəmdir, mirəmdir. Yəni, sevirəmdir, yoxsa sevmirəmdir. Şahmar Əkbərzadənin ədəbiyyata gəlişi ürəyinin hökmü ilə başlamışdı. Qələmin haqqını verən şair adını isə özü qazanmışdı. Qarabağın güllü yaylaqlarında, xınalı kəkliklər uçan qucağında duymuşdu vətən eşqinin sirri sehrini.
O zamanlar Qədirin, Arifin, Qarabağ bülbüllərinin səsinin tilsiminə elə düşmüşdü ki, ömrünün sonuna qədər ondan qopa bilməyəcəkdi. Sona bülbüllərin bu yurdu tərk elədiyi vaxtları görəndə, ürəyində min sonanın ahı qədər qüssə qəhər bar verdi. Çəkilməzdi bu boyda dərd. Qarabağsız Qarabağlı adı yaman ağır gəlmişdi. Zəngəzurda, Laçında kəndirləri kəsilən, Xocalıda, Şuşada bağrına dağ basılan, Mərcanlıda, tərtərdə şaqqalanıb asılan, yolum layla, alayla. Çox narahat idi. Şükürlər ki, Oruf artıq öz istəyinə, öz Qarabağına qovuşdu. İkinci məqam nəşriyyatda yenə baş verdi. Aqil Abbasla nəşriyyatın yeməkxanasından çıxırdıq, qarşılaşdılar, bir-birinə əmoğlu deyib qucaqlaşdılar. Mən də təbii görüşdüm ustadla. Birdən dedi ki, Aqil, səhər gedəcəm Binəqədiyə məzar üstünə. Sürücünü göndərərsən, bizi aparsın. Belə deyəndə, Aqil Abbas da zarafatla dedi ki, sürücünü göndərincə, Əbifət buradadır, saat neçədə deyirsən, hara deyirsən, gəlsin. Dedim, baş üstə, mənə şərəfdir, Ağsaqqalın quruluğunda durmağa. Özü mən sizə deyim, onunla bir neçə dəfə yol yoldaşı da olmuşdum. O köhnə kişilər demiş, yola körpü salırdı. Mövzu bir-birini elə calanırdı ki, nədən başlayıb, nədən qutardığını hiss eləmirdin. Bir də görürdün ki, getdiyin yerə çatmışsan. Səhər tezdən gəldim, evdən götürdüm Şahmar müəllimi də, xanımını da. Dedim ki, ustad, Binəqədiyə hansı tərəfə gedəcəyim? Dedi, sür, mən yolda deyəcəm. Getdik kənd Binəqədidə məzarlığa, saxladım maşını. Bunlarla birlikdə mən də içəri məzarlığa daxil olanda sinəmdən itələdi geri, deyib dayan. Sənin orada işin yoxdur, sən bizi burada gözlə. Biz ziyarətə gəlmişik, bizim orada əzizimiz var. Sən öz əzizlərin üçün burada dua elə. Dedim, nə olar ki? Dedi, yox. Sən cavansın, sən burada dayan. İkiz ölçülü qadın paltarı, statik addır, deyirsən, nədən söhbət gedə bilər? Anasına həsr eləyib, vəfat eləmiş anasına ki, gözüm vitrinlərdədir, anam üçün geyim axtarıram. Cibimdəki pullar da elə bil ki, qəbristanlıqdadır, pul da ölüb. Çünki
Mən artıq bu geyimi kimin üçün alım bu 48 ölçülü qadın paltarı? Çoxlu belə şeyləri var Şahmarın. Yəni Şahmar bu cəhətdən olduqca mənə elə gəlir ki, doğrudan da orijinal bir şairdir. Mən Şahmarla demək tanış olarkən onunla müştərək yazılarımız da var. Təbiətlə bağlı, sonra təsərrüfatla bağlı, müxtəlif xarakterli, sonra etnografik bizim çoxlu yazılarımız olub. Görürsəm, demək, həm müəllif kimi. Şahmarın özünün təbii ki, bu sahədə çox yüksək səviyyəli yazıları var. Akademiya bağı Şahmar Əkbərzadənin ya tək, ya da sevimli nəvələri ilə üz tutduğu, istirahət etdiyi məkanlardan biri idi. Dostlarıyla da ara sıra burada görüşərdi. Bir sözlə, Şahmar Əkbərzadəni burada tez-tez görmək mümkün idi. Şeiriyyəti ilə ədəbiyyatımızda, xatirəsi ilə ürəklərdə yaşayan Şahmar Əkbərzadə imzası bugün çağdaş şair və yazıçıların layiq olmaq istədiyi ünvana çevrilib. Hər il dünyanın müxtəlif yerlərində yaşayıb yaradan elm ədəbiyyat adamlarına Şahmar Əkbərzadə adına Beynəlxalq Ədəbiyyat Mükafatı təqdim edilir. Vektor Beynəlxalq Elm Mərkəzinin təsis etdiyi bu mükafat vasitəsilə bugün Şahmar Əkbərzadə imzası, Şahmar Əkbərzadə şeiriyyəti sərhədlər aşır. Xarı Bülbül Festivalı keçirilirdi o vaxt və tam məsuliyyətimlə deyərəm ki, bunun təməlini qoyanlardan birincisi mənim atam idi. Və onun da ən böyük arzusu, məqsədi o idi ki, tək Azərbaycandan yox, bütün Türk dünyasından orada gəlib iştirak eləsinlər və bu birliklə, bu dostluqla bir Turanın, belə deyək də, bir təməli qoyulsun. Onlar ümumiyyətlə hər işlərində, rəhmətli Xudu müəllimdə, Bəxtiyar müəllimdə, Zeynal müəllimdə, Nurəddin müəllimdə, hər işlərində onlar ancaq nə isə cavanlara çatdırmaq, nə isə təbliğ eləmək. O məşhur deyim var ki, Xudu Məmmədovun deyimi, bax o mənim nənəcən yadımdadır, 4-5 yaşım olardı. O bizdə deyilib o söz ki, ermənilərə bir şeyə görə minnətdar olmaq lazımdır ki, onlar bizim kimliyimizi, türk olduğumuzu qoruyub, saxladılar və bizə çatdırdılar ki, biz türkük, bizim əsrimiz türkdür. İyirmi ildir aramızda yoxdur şairin özü. Amma sözü, misraları diridir, canlıdır. Ölümündən 10 il öncə Mədəniyyət qəzətinin ilk baş redaktoru özü oldu. Ta ki, 2000-ci ilin isti bir yay günündə qəfil xəbər dostlarının nitqini qurutduğu ana qədər. Bayatıdır, amma bu bayatının qüdrətinə bax. Ölüm əyağının altında. İtim ayağının altında, bir qom bənövşə olum, bitim ayağının altında. Nədən bu bənövşə olurdu, başqa gül yox? Çünki bənövşənin qüdrəti var. Qışın qarlı çağında, yazın nəfəsi duyulmamış, o sərt şaxtanı, buzu yarıb üzə çıxır. Ömrü qısa olsa da, qüdrətinə görə bənövşə bütün gül çiçəyin şahıdır. Məhz o fərasətinə görə, məhz o. Belə açıq deyim, ikidliyinə görə. Şahmar Əkbərzadə, ruhun şad olsun, biz Şuşaya qayıtdıq, biz Ağdama qayıtdıq. Şahmar Əkbərzadə təkcə gözəl şair deyildi, həm də əvəzsiz publisist idi. Onun Azərbaycan publisistikasına gətirdiyi yeniliklər, orijinallıqlar çoxdur. Mən deyərdim ki, Məmməd Aslandan sonra publisistikamıza bədiyiliyi məhz Şahmar Əkbərzadə gətirdi. Mənim yadımdadır onun Azərbaycan Gəncləri qəzetində, vaxtı ilə Komünist İndiki Xalq qəzetində necə gözəl yazıları çıxardı. Biz sanki onun yazılarını oxuyub öyrənirdik, dərs alırdıq. Bəlkə də ölümə inanmamaqla deyil, inatla belə demişdi. Ölüm də yalandı, itki də yalan. Dünyada müqəddəs çevrilmələr var. Dünyada müqəddəs çevrilmələrin olduğuna inanan bir şairə əksini sübut etməyə ehtiyac varmı? Qorxum yoxdur ömrün son nöqtəsindən. Nöqtələşib torpaq içrə itəcəyəm. Yer altından göyot kimi baş qaldırıb, vergül vergül bitəcəyəm.